Salam mənim əzizlərim, Eman mətbəxinə xoş gəlmişsiniz. Buyurun, mən siz üçün umaclı halva hazırlayacağım. Umaclı halva üçün lazım olan ərzaqlar. Tereyağı, un, şəkər, duz, sarı kök. Mən umaclı halva hazırlayanda, mən xoşum gəlmir ki, yağı, halvanı boş qaba yığanda aşırı yağ olsun boş qabın qırağında. Onun üçün də mən yarım kilo kərə yağa 700 gram un götürürəm. Ümumiyyətlə halvada əsas mühüm deməli rol oynayan nədir? Bizim şirəmiz. Və şirəni düzgün hazırlamaqdan ötəri mən unu ölçəcəm stakanla. Neçə stakan un olacaq və o qədər stakanla mən şəkər götürəcəm. Bu mənim 5-ci stakan unumdur. Mətbəxdə işlətdiyim stakanımın ölçüsü un 140 gram, şəkər bu stakanda olur 200 gram, su olur 250 mg. Mən bura duz əlavə edirəm biraz. Və mənə lazım olacaq 1 stakan su. Bismillah. Və mən başlayıram yavaş-yavaş umacı hazır eləməyə. Suyu heç vaxt suyu birdən-birə onun üstünə əlavə eləmir. Mən yoxlamışam, illərdir mən bu cürlə çalıram bu halvanı və bu suyun miqdarı burada 1 stakandır. Və mən umacı keçirdən əlimdə hazırlayandan sonra, yəni ki bildiyimiz xəlbirdən, keçirdəcəm. Kimin evində xəlbir yoxdur? Mən indi sizə bir süzgəc də göstərəcəm. Siz oradan onu keçirdə bilərsiniz. Xəlbiri qoyuram belə bir boş qabın üstünə, yəni mən indi buradan umacımı keçirdəcəm. Niyə xəlbirdən? Bütün umacılar eyni ölçüdə çıxır xəlbirdən. Yəni bir problem yaranmır. Fikir verdiyiniz kimi xəlbirdə belə bir umaclar qalır və mən neynirəm? Burada biraz unlu hissələr var və mən bunu əlavə eləyə bütün umacı belə bitirəcəm. Hazırladığım umacdan, bax, bu da bunlar qalıbdır, bu da problem deyil, mən onun hamısını boşaldıram. Bura. Və bu bizim hazır umacımız. Və bu umac, yaxşı olar ki, umacı axşamdan hazırlayasınız. Amma mən bunu gözləyəcəm, bu 1-2-3 saat biraz qurusun. Umacı hazırladım. İndi mən halvanın şirəsini hazırlayıram. Bizdə 5 stəkan un idi. Deməli, mən
Bir stekan şeker götürürüm. Bak bu da 5. 5 stekan şeker. 2 stekan yarım su. Şekerin yarısı. Ve biz bilmirik ki biz necə şeker istifadə ediyoruz. Yani ki şekerler müxtəlifdir. Mən halva qalıb haramasın deyənə bax bu qədərə bax elə hesab edin ki bax, bir çimdi mən bura biraz ulumu duzu əlavə eləyirəm. Mən şirənin içinə zəfəran əlavə eləmirəm, sarı kök əlavə eləmirəm. Mənə lazımdır bu şirə bax bu halda olsun. Və yenə vurğuladığım kimi deməli lumu turşu sığortadır. Yəni arada yəqin ki fikir vermişsiniz ki halva çalıb biraz qalanda biraz elə bilərsən ki xarlayan kimi olur. Və əsas məsələ şirə qaynara düşən kimi şirəni götürün. Halvanın şirəsi qaynar olmalıdır. Artıq şirəmiz qaynamaq istəyir və biz gözləyirik ki, tam qaynara düşsün və fikir verin. Mən şirəni artıq 5 dəqiqə, 2 dəqiqə, 3 dəqiqə qaynatmıram. Və mən indi gözləyirəm ki, şirə qaynara düşsün tamam. Siz şirəni çox qaynatsanız, mənim əzizlərim və sizin əks halda halvanız axırda biraz bərk alınacaq. Mən gözləyirəm ki, tam qaynara düşsün. Şirə tamam şəffafdır və vurğuluyuram, lumu duzu tökməyə də bilərsiniz, yəni lumu turşusu. Çıqqanacaq. Baxın görün, şirə qaynara düşdü. Və mən bunu artıq qaynatmıram. Yəni bu tamamdır. 5 stəkan şəkər, 2 stəkan yarım su. Mən şirəni götürdüm. Yağı qoydum ləyənə. Yağ əridi və mən umacı əlavə eləyirəm yağın içinə. Siz əvvəl umacı yağın içinə əlavə eləyəndə sizə elə gələ bilər ki, yağ azdır. Yox, baxın görün, yanı 700 qram una, yarım kilo yağ tam kifayət edir. Və onu vurğuluyum ki, umacı qovranda, deməli, tav öləyənin altı xodu gür olmalıdır. Baxın görün, yəni ki yağın norması, yəni qədəri tam belə yerindədir. Baxın görün, umac yağsız tamam deyil. Onun üçün də 500 qram yağa 700 qram un tam bəs edir.
Mənim əzizlərim, çox vaxt sual gəlir ki, Emrə xanım, kərə yağdı, ərinməmiş yağdı və tava yanır, yapışır. Baxın, görün, tavanın dibi tərtəmizdir, heç nə yapışmır. Siz nəzarət eləsəz, umacı yaxşı qarışdırırsaz, heç nə yapışmır. Baxın, görün, amma kərə yağın halvası tam fərqli dadda olur. Artıq umacımız hazır olmaq ərəfəsindədir və mən deməli neynirəm, mən bura biraz sarı kök əlavə edirəm. Sarı kökü sırf umacın bu vəziyyətində əlavə edəndə bizim umaclı halvamız daha da tamlı olur. Ləzzətli olur. Və mən umacı qovurmağa davam eləyirəm. Gözləyirəm ki, biraz qızarsın. Şirəni gətirib qoydum bura. Xodun tam aşağıdır. Mənə lazımdır ki, şirəmiz isti olsun. Umacım artıq hazır olmaq ərəfəsindədir. Baxın, görün, yəni ki, yağın miqdarı hamısı qaydasındadır. Umacım hazırdır və mən halvanın indi rəngin yoxlayacağım. Yəni, bildiyini, mən tünd halva xoşlamıram və mən neynirəm? Biraz götürürəm şirədən və mən belə bu umacla belə qarışdırıram. Və bir 5-10 dəqiqə artıq bizim umacımız hazır olacaq. Umac artıq hazırdır. Mən neynirəm? Mən qazın altını tamam azaldıram. Tamam azaldıram. Və mən başlayıram şirəni əlavə eləməyə. Və tam bunu yaxşı qarışdırıram ki, umacların yumrusu qalmasın. Xodu tamam aşağıdır. Və bu halva biraz qatılaşana qədər mən bunu belə qarışdıracağım. Və mən bunu biraz bax belə, yəni manlı kaşa oxşayan halda. Bu mənim çaldığım halvamın canı özündən bıraxdığı yağı. Halvanın hazır. Deməli, qatılığı, bax, bu cür olmalıdır. Yağ hələ indi biraz da çıxacaq. Niyə? Çünki halva soyanda tamam bərk olmaz. Mənim əzizlərim, boşqablara halvanı servis edirəm. Və fikirləşdim ki, bir fikir olaraq sizə bir-iki halvanın bəzəyini göstərim. Halva biraz ilıqdır, yəni ki, tam soymuyub. Bax, mən bu cür nə edirəm. Bu məndə köhnə bir, qədimi bir külqabıdır. Və baxa görək, bizdə bu ilə nə alınır, amma alınmalıdır. Çox adamın evində belə külqabı olmalıdır. Külqabı olmasa da bu cür naxışlı bir qab. Bildiyimiz marsipan güllərini kəsən
alətdir. Bax bu cür nə? Bir fikir olsun deyə. Mən bunu çox bəyənirəm. Sadə, amma çox gözəldir. Halvanın üstünə mən romb şəkli bax bu cür nə bu bizim üçüncü bəzəyimiz və gəldiyi əsas dədə baba üsula. Və mən istəyirəm ki, fikir verəsiniz ki, yağ aşırı deyil. Bak, bu yağ normaldır. Ona görə ki, yağ aşırı olsa, deməli, o halvanı yiyəndə halvadan xoşa gəlməyən sizin ağzınıza tam gələ bilər. Və bir şey də qeyd eləmək istəyirəm. Bugünkü halvamız çalınan miqdar 20-25 nəfərli halvadır. Və mən bəzəyə vurana qədər bir dəfə də sizə resepti təkrar eləyirəm. Yarım kilo yağ. 700 qram un. 1 kilo şəkər. Çox gözəl rəngi var. Maalesef ki, işığı tutuşdura bilmirik. Görəcəksiniz. Və bu bizim dədə baba halvaya qoyulan bəzəkdir. Onu vurğulamaq istəyirəm ki, halva Azərbaycan mətbəxində özünə məxsus bir desertdir. Özünə məxsus bir yer tutur. Çox ləzzətlidir. Ürəyiniz istədi. Çox çalmayın. 1 stakan un, 1 stakan şəkər, 150 qram yağ. Halvanın üstündəki bəzəklər cürbəcürdür. Sizin zövqünüzdən asılıdır. Sadəcə olaraq bu bizim dədə-baba naxışımız. Kim ki umaç halvası hazırlamaq istəmirsə, tər halva hazırlamaq istəyirsiniz, ərzaqların miqdarı eynidir. Sadəcə olaraq siz undan umaç hazırlamayın. Qalan hazırlama prosesi eynidir. Əgər siz umaclı halvanı qozla hazırlamaq istəyirsinizsə, deməli, qozu xırda-xırda doğruyursunuz və umaç hazır olana yaxın artıq hiss edirsiniz ki, umaç qızarır. Həmin qozu əlavə edin. Amma bir əmma var. Həmin halvanın şirəsi biraz artıq olmalıdır. Nə üçün? Siz halva ilə qozlu deməli, umaclı halva onda biraz qatılaşır və quru ola bilər. Və halva ilə bağlı bir sizə rəvayət demək istəyirəm. Yəni, bu realda olan bir şeydir. Deməli, bizim müəyyən bölgələrdə bilirsiniz ki, xeyir işlərdə halva çalınırdı. Və əyəm halva deməli, kiminsə evinə boşqabda gedirdisə, deməli, bilirdilər ki, o evdə xeyir işi var. Amma əyəm halva yuxanın arasında gedirdisə, artıq bilirdilər ki, o evdə kimsə rəhmətə gedib və yuxanın arasına bükürdülər. Və mən bugünkü gündə halvanı ona görə hazırladım ki, Ramazan bayramımız yaxınlaşır. Mən sizi təbrik edirəm. Tutulan oruclarınız qəbul olsun, qılınan namazlarınız qəbul olsun, edilən dualarımız qəbul olsun və mən Azərbaycan milli mətbəxinə gözəl, dadlı, ləzzətli, umaclı halvanı çaldım. Buyurun, bayram yaxınlaşır. Siz də bu reseptlərdən yararlanın. Mənim əzizlərim, Elmira Qədirovan YouTube kanalına daxil olun, reseptlərlə yararlanın. Təşəkkür edirəm, öpürəm sizi, çox sağ olun.